Bu gün sizə paket hidrofor sistemi haqqında danışmaq istəyirik. Gördüyünüz bu sistem iki nasosla təchiz olunub. Bunlardan biri işlək, digəri isə ehtiyat nasosdur. Bu cür nasos dəsti bina su təchizatında, həmçinin suvarma sistemlərində istifadə oluna bilir. Nasosların daxili detalları paslanmaz poladdandır ki, bu da nasosun uzun ömürlü olmasına gətirib çıxardır. İdarəetmə paneli isə Türkiyənin asıl Pump markasıdır. Bu idarəetmə paneli nasosların düzgün idarə edilməsinə dəstək olur. Bu cür sistem peşəkar ustalarımız tərəfindən yığılıb, yerində quraşdırılır və gördüyümüz işlərə tam zəmanət veririk. Əgər siz obyektiniz üçün belə bir dəst sifariş etmək istəyirsinizsə, səhifəmizə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.